Felsefi dramatik ve faciavi rolların mahir ifaçısı, karizması, ses tonu, karakteri, yüksek peşekarlığı ile seçilen Azerbaycan tiyatrının sonuncu magikanı, xalq artisti Fuat Poladov. 1948-ci il, mayın 24-ü Bakıda müəllim ailəsində dünyaya gəlir. Anası Hənifə xanım ibtidai sinif, atası Ağarəhim Poladov isə kimya-biologiya müəllimi işləyir. Atası müəllimliklə yanaşı, məktəb direktoru, maarif şöbə müdiri vəzifələrində çalışır. Fuat Poladov əvvəllər atasının işlədiyi məktəbdə oxuyur, lakin tez-tez dərs buraxıb müəllimlərə mani olduğu üçün məktəbdən xaric olunur. Fuad məktəbdən xaric olmanda atası bu məsələyə qəti şəkildə qarışmır. O təhsilini 132 nömrəli məktəbdə davam etdirir. Daha sonra Cəfər Cabbarlı adına Azərbaycan Film Kino Studiyasında Adil İskəndərovun aktyorluq studiyasını bitirir. Ailəsi onun aktyor olmasına qətiyyən razı olmur. Atası onu həkim, anası isə hüquqşünas görmək istəyir. Yaradıcılığı 18 yaşında Əli Səttar Atakişiyevin İstintaq Davam Edir filmindəki Səlim rolu ilə başlayır. Atası qəzəbindən filmin şəkillərini cırır, amma filmi izlədikdən sonra onun rolunu bəyənir. Fuad Poladov Azərbaycan Dövlət İncəsənət İnstitutunda Dram və Kino Aktyorluğu Fakültəsində təhsil alır. Müəllimi Tofiq Kazımovun dəvəti ilə tələbə ikən Akademik Milli Dram Teatrında İlyas Əfəndiyevin Məhv Olmuş Gündəliklər tamaşasında Savalan rolunu oynayır. Tamaşanın premierasından sonra 1969-cu ilin noyabrında Fuad Poladov teatr truppasına qəbul edilir. 20 il bu teatrda işləyir. Tamaşaçıların məhz ona görə teatra axın etdiyi zamanda isə o Akademik Milli Dram Teatrından uzaqlaşıb Azərbaycan Dövlət Rus Dram Teatrında işləməyə başlayır. Hansı səhnədə çıxış etməsindən asılı olmayaraq, lirik-psixoloji üslublu aktyorluq məktəbinin qabaqcıl sənətkarlarından olan Fuad Poladovun yaratdığı bütün obrazlar uğurlu olur. Aktyorun yüksək sənətkarlıqla oynadığı Rəhman, Vale, Qədim, Cığatay, Fərhad, Şahbaz bəy, Zaur, Hamlet, Şah Qacar, İblis rolları dəyərli səhnə surətləridir. 40-dan çox filmdə və televiziya tamaşasında rol alan Fuad Poladov Qaynana, Güllələnmə təxirə salınır, Qara Volqa, Küçələrə su səpmişəm, Əlvida Cənub şəhəri, Dolu, Ofsunçu, Günaydın mələyim və başqa filmlərdə unudulmaz obrazlar canlandırır. Gənclik illərində aktrisa Vəfa Fətullayeva ilə yaşadığı sevgi macərası əfsanəyə dönür, dillərə düşür. Deyilənlərə görə, Vəfa Fətullayevanın anası aktrisa Hökümə Qurbanova onların izdivacına qarşı çıxdığı üçün evlənə bilmirlər. Fuad Poladov çox gec, 40 yaşında İncəsənət Universitetində birlikdə işlədiyi Gülüstan xanımla ailə qurur. Onların Ağarəhim və Fəridə adlı iki övladı dünyaya gəlir. Azərpaşa Nəmətovun dəvəti ilə yenidən Akademik Milli Dram Teatrına qayıdan aktyor Hamlet rolu ilə debüt edir. Onun səhnədə oynadığı sonuncu rol Erik Emanuel Schmidt'in Misyo İbrahim və Quran Çiçəkləri tamaşasındakı Misyo İbrahim rolu olur. Bu obrazla Fuad Poladov səhnə ilə vidalaşır. Getdikcə səhhəti pisləşir, səsi batır, aktyorda xərçəng xəstəliyi aşkar olunur. Yatağa düşməkdən qorxuram, Allah aparanda birdən aparsın deyən aktyor xəstə vaxtlarında yalnız ailəsinin onu görməsini istəyirdi. İstəmirəm məni, belə yadda saxlasınlar deyirdi. Uzun müddət müalicə alan Fuad Poladov 2018-ci il mayın 4-ü dünyasını dəyişir. Vəsiyyətinə əsasən azdramadan yox, öz həyətindən götürülür. Qurt Qapısı qəbristanlığında dəfn edilir. Məzar daşına şəkil vurulmur.